Trend Haber kanalımızın değerli izleyicilerinin her birine salam. Kanalımıza abone olup videonu beğenmeyi unutmayın. Nizami Tibb Mərkəzinin Təcili Tibbi Yardım Şöbəsinin müdiri Cəmaləddin İskəndərli qəfil yerindəcə vəfat edib. Mansit Az bildirir ki, o uzun müddətdir onkoloji xəstəlikdən müalicə olunurmuş. Bildirək ki, Cəmaləddin İskəndərli 1955-ci ildə Naxçıvan Muxtar Respublikasının Ordubad rayonunda dünyaya gəlib. 1977-1983-cü illərdə Nəriman Nərimanov adına Azərbaycan Dövlət Tibb İnstitutunda müalicə işi ixtisası üzrə təhsil alıb. 1981-1983-cü illərdə Əfəndiyev adına 4 nömrəli şəhər klinik xəstəxanasının qəbul bölməsində tibb qardaşı kimi fəaliyyət göstərib. 1984-1989-cu illərdə Ordubad rayon mərkəzi xəstəxanasında baş həkim vəzifəsində işləyib. 1989-cu ildə Azərsu tikinti xəstəxanasında qəbul bölməsində çalışıb. 2018-ci ildə həmin xəstəxanada baş həkimin müavini kimi işləyib. 2020-2022-ci illərdə qəbul şöbəsinin müdiri vəzifəsində işləyib. Daha sonra 2022-ci ildə Nizami Tibb Mərkəzinin Təcili Tibbi Yardım Şöbəsinin müdiri kimi fəaliyyət göstərib.